Son günlərdə Fransanın ölkəmizdəki səlahiyyətli səfiri Zakari Gross öz aktivliyi ilə seçilir. Nəsə son onun səyahətləri bir yazıçının da evinə getmişdi. Biz gördük sosial şəbəkələrdə. Bu dəfə Yardımlı rayonuna gedib və səfir Hamarkənd kəndini gəzib. Sakinlərlə bir yerdə ot biçib. Biz dəfələrlə ölkəmizdəki səfirlərin fəaliyyəti barədə məlumat veririk. İsrail və Böyük Britaniya səfirləri də davamlı olaraq maraqlı paylaşımlar edirlər. Düzdür, Zakari Grossu ilk dəfədir ki, biz belə bir ampulada gördük və hər bir halda maraqlı görüntülərdir. Görürsünüz, həmin şəkilləri də ot biçdiyi görüntülərdir. Ümumiyyətlə, ötən gün çox aktiv idi və aktivliyi ilə fərqləndi Zakari Grossu.